Hər kəsə salam, Gün TV kanalına xoş gəldiniz. Aparıcı Xoşqədəm Baxşəliyeva qonaqları üçün boranlı aş bişirdi. Həmin görüntüləri sosial media hesabından izləyicilərlə bölüşür. Sizə gedən videonu təqdim edirəm, buyurdu, izləyə bilərsiniz. Mənim ən sevdiyim plovlardan bugün də evimə qonaq gəlir və mən boranı plov edirəm. Deməli, boranın içini təmizləmişik. Sonra bir qaşıq şəkər tozu, bir qaşıq duz qəşəngcə bağlanmalara duzu, şəkər tozu gəldim ora. Sonra altdan düyü qoydum. Üstdən də gördüyünüz kimi aşqarası. Bunun içinə indi mən toyuqla eləmişəm, amma elə insanlar var ki, onlar duz əti ilə, o da çox ləzzətlidir, dadlıdır, edirlər. Soğan var, albuxara var, ərik var, şabalıt var, kişmiş var, bax, burada indi davam edirəm, mən tökürəm. Bunları, bax, bunlar sonra hər şeydə hər möhtəşəm. Yəni, sonra özəlcə yenə də qapadırıq üstünü, deyəsən, düyümüz çoxdur, yerləşməyəcək. Deməli, belə qapadacaq, sonra yağ, yağ, sarı kök, möhtəşəm olur və sonra mən onu qoyacağım toxtaya, peçə. Və orada haradasa 2 saat yarım, mən amma biraz çox saxlayıram, 2 saat yarımda bilmirəm. Bir dəfə biz Günaydın Azərbaycanda bunu eləmişdik, röyə gələndə. Yaxşı bişməmişdi deyə, ondan sonra mən saatla eləmirəm. Yəni, haradasa bir 3 saat belə saxlayıram, 3 saat ilə yaxın. Çox ləzzətli olur, həm oranısı yaxşıca bişir, həm də ki, düyü. Söyləm də, yəni düyü mənim ən sevdiyim, xüsusən qovlar, möhtəşəm. Mən qovun bütün növlərini sevirəm və hər dəfə də Günaydın Azərbaycanda bunu sizlərə çatdırmağa çalışıram. Məncə bəsdir. Məncə bəsdir, çünki istəyirsən bunun altına qazma verək, o birisini qoyaq. Çünki mən qalmaq da istəyirəm, bilmirəm, varsa onu eləyəcəm də belə. Deməli, sarı kökümüz, sarı kökümüz, sarı kök çox faydalıdır. Hətta mən suya qatıb belə içirəm sabahları, yağımızı tökürük. Yağımızı tökürük, plovda düzdür, çox yağlı sevmirəm. Amma gəlin itiraf edək ki, yəni yağ olmasa yaxşı da görsən mutluyum. Ona görə yağlı möhtəşəm. Mən nə qədər yağlı da olsa, görsən də ki, ay diyeta oradan getdi, ay diyeta buradan getdi, elə bir şey yoxdur. Sonra yenə tökərik, hə? Məncə yoxsa yenə töküm hamısını. Məncə hamısını da töküm. Beləcə qoyduq. Gördünüz, yaxından göstər. Və siz tamam, gördünüz. İndi mən bunu qoyacağım altına. Thank you.
sevimli plovum. Mənim sevimli plovum. Çox sevirəm də, yəni bunu çıxardanda da sizə göstərəcəm. Xüsusilə də bu mənim Facebook izləyicilərim üçündür. Çünki Facebookda heç belə yeməklərini paylaşmıram. Açaq. Qoyacağım bura. 220 dərəcədə. Oturaq gözləyək nə yapışacaq.